Bir qorxan gözə çöp düşər, amma siz el adam tanıyırsınız ki, gecənin qaranlığını qıraqdan çıxıb pıq eləsən, qorxmasın. Ay, qorxmayın. Deməli, bura insanlar qorxmağa gəliblər, elə bu arxada gördüyünüz insanlar. Amma onlar nə təri, necə qorxacaqlar, biz də onu içəri keçəndən sonra öyrənəcəyik. Bu vaxta qədər Azərbaycanda olmayan yeni bir atraksiyon gətirilib. O, qorxulu ev adlanır. Doğrudan da qorxulu və vahiməli bir evdir. Yaman qorxdum. İnsan orada 5 dəqiqə ərzində çoxlu sayda qorxulu hadisələrlə üzləşir ki, bunun da cavanlar üçün, gənclər üçün, yəni ekstrem həvəskarlar üçün, adrenalin həvəskarlar üçün çox böyük marağı var. Əlində dərya tutmuş bir skelet, indi güya bizi qorxuzacaq. Salam əyşim, qardaşım. İş grafiki yay ərzində, yay mövsümündə səhər saat 10-dan gecə nə qədər ki növbə olacaq, işləyəcək, 1-ə qədər, 2-ə qədər lazım olsa, 3-ə qədər. Amma qış mövsümündə təbii ki, biraz gec açılacaq, 12-də, 1-də və saat 9-da da, 10-da da bağlanacaq. Ortalarda qapılar açılır, bunun özü də xüsusi bir effekt verir, səhər sükük. Sən ki, mənə elə çox qorxmadım o qapının açılmağını. Qorxu evi 2 mərtəbədən ibarətdir. 2-ci mərtəbədən insanlara əl deyə bilərsiniz. Qorxmasanız. Ağzından nəsib üstündən salanın hekayəti deyirlər. Ayıbdır, yaşıla başıla yaraşma, dağsaq qal. Bir nəfərin 5 dəqiqəlik 2 mərtəbəli evin içərisində xüsusi minikdə gəzintisi, yəni o qorxulu otaqları keçməsi 5 manata başa gəlir. Və bu da qorxulu son. Bilmirəm qorxacaq sizə yox, haradasa olur.